Mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyayı vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma abad. İmam Berbehari rahimahullah'ın Şerhü Sünne adlı eserini okumaya devam edirik. Bundan evvel iki ders geçtik de ha. Müqəddəmə keçdik və sonra bir neçə maddələr zikr etdik. Və İmam Rahimahullah buyurur ki, Fənzur Rahiməkallah, Kullə mən səmiğtə kələməhum min əhli zəmənikə xasətən fələ təəcələnlə. Bax, Allah sənə rəhm etsin. İnsanlardan hər hansı bir kəsin, xüsusilə öz zamanında olan, öz zamanındakı insanlardan eşitdiyin bir kəlam olduqda tələsmə. Onlardan bir söz eşitdiyin zaman, onlardan bir kəlam eşitdiyin zaman tələsmə. وَلَا تَدْخُلَنَّ فِي شَيْءٍ مِّنْهُ هَتَّى تَسْعَلْ وَتَنْزُرَ هَلْ تَكَلَّمَ فِيهِ أَحَدٌ مِّنْ أَصْحَابِ النَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ radiyallahu anhum au ahadun minel ulema fe in asabta fihi asara anhum fetemassaku bihi ve la tujavizuhu li şeyin ve la tahtar alayhi şeyen fetesqut fihi nar fetesqut fin nar. Buyurur ki, öz zamanında olan insanlardan bir şey eşittiğin zaman telesme. Bax, Allah Resulü sallallahu aleyhi ve sellemin sahabelerinden kiminsə və ya alimlerden kiminsə bu sözü deyip demediğini soruşmadan, araştırmadan tələsmə. Ondan her hansı bir şeye daxil olma. Bir şey eşittiğin zaman insanlardan və xüsusən öz zamanının insanlardan dərhal onu qəbul etmə. Ona daxil olma. O şeyin içerisine daxil olma. Tələsmə. Nəsiyyət edir. Bax, Allah Resul sallallahu aleyhi ve sellemin sahabelerinden veya alimlerden her hansı biri bunu deyib mi? Eğer onlardan bir ravaya tapsan, ona möhkəm sarıl. Cehenneme düşmemek için başka bir şeyin hatırına onun üzerinden keçme ve başka şeyi ona üstün tutma. Cehenneme düşmemek için sahabeden eşittiğin bir şeyin üzerinden keçme. Veya başka birinin zamanındaki insanın sözünü sahabenin sözünden üstün tutma. İmam Evzai Rahimahullah buyurur ki, Eli Muhammed sallallahu aleyhi ve sellemin sahabelerinden gelendir. Ve hiçbir sahabeden gelmeyen şey elim değildir. Sahabeden gelmeyen bir şey elim değildir. Bunu İbn Abdülber Cemil Beyan kitabında zikredir. Yani İmam Berbehar'ın burada zikrettiği, buradaki ifadesinde söhbet neden gelir? Şaz görüşe tabi olmanın kınanmasından. Şaz görüş nedir? Cumhur bir görüştedir, sahabe bir görüştedir. Her hansı bir alim, her hansı bir müçtehit başka bir görüş tercih edip İcmaya və yaxud icmaya yaxın bir görüşə müxalif bir görüş, şaz bir görüş tercih edib. İnsanlar da həmin şaz görüşə tabi olurlar. Onu qınayır. İmam Bərbəhəri onu qınayır. Deyir, sahabədən gəlməyən və yaxud alimlərdən heç birinin demədiyi bir şeyə dalma, ona tabi olma. Yəni bu məsələdə xilasın açarı nədir? İnsanın tabi olduğu hər görüşün sələfdən bir dayanağının olub olmadığını araşdırmaq. Hər hansı bir görüşə tabi olursansa araşdıracaqsan, sələfdən bunun dayanağı var mı? Yəni, bugün özünü İslam'a nisbət edən insanların əksəriyyətində gördüyümüz şeylər öz anlayışlarına görə, öz içtihatlarına görə üzərində sələfin icma etdiyi və yaxud icmaya yaxın görüş olduğu bir şeylərdə öz anlayışlarına, öz içtihatlarına görə görüş qoyurlar və böyük bir qisimdə o görüşə tabi olur. Həmin şaz görüşlərə tabi olur. Ona görə araşdırmaq lazımdır. Bu barədə sələfdən hər hansı bir alim bir şey deyibmi?
Sahabeden bu barədə bir nəql varmı? Və belə bir şey yoxdursa, nə edəcəksən? Tələsməyəcəksən. Araşdıracaqsan. Onun dediyi şeyin sələfdə bir dayanağı var, yoxsa yox? Yəni, əksi təqdirdə nə olacaq? İnsan həlak olacaq. İmam Bərbəhər Rahimahullah buyurur ki, zamanın insanlarının sözlərindən çəkin. Öz zamanının insanlarının sözlərindən çəkin. Veya diqqətlə incələ. Çünki fətva verənlər çoxalıb. Həqiqi elm sahibləri yox sayılacaq qədər azdır. Hatta görürsən ki, heç bir elmi olmayan kəs dinin ən ciddi məsələlərində fətvalar verilir. Yəni insan baxırsan ki, bir kitabı, bir əhkam kitabını, bir əqidə kitabını, bir fiqh kitabını axıra qədər oxumuyor. Dinin ən ciddi məsələlərində alimlərin təvəqquf elədiyi, alimlərin ehtiyat elədiyi məsələlərdə elə fətvalar verirlər ki, yəni hər dəlil gətirənin sözü o demək deyil ki, o haqdır. Ola bilər insan bir hökm verər, bir fətva verər, buna bir dəlil gətirər. Bir ayə, bir hədis gətirər. O demək deyil ki, o haqdır. Nə edəcəksəm? Sənə düşən zamanının kəslərindən birindən bir fətva eşitdiyin zaman tələsməmək, onun dəlilini araşdırmaq və sonra bu dəlili sələfdən kiminsə gətirib gətirmədiyinə baxmaq. Biri bir dəlil gətirir bir hökm üçün. Baxacaqsan bu dəlili, bunun gətirdiyi dəlili sələfdən kimsə gətiribmi bundan əvvəl? Çünki əhl-i sünnətdə bir dəlilin qəbul olması üçün hansı şərt var? Səhih olacaq və sarih olacaq. Səhih nədir? Ayə və yaxud səhih bir hədis. Və sarih olacaq. Sənin gətirdiyin mövzuya uyğun olacaq. Ola bilər sənin gətirdiyin dəlil səhihdir. Amma mövzu ilə əlaqəsi yoxdur. Sarih deyil. Yəni bunu çox tez-tez rast gəldiyimiz bir şeydir. Yəni əks təqdirdə ya sən sapmış, dindən çıxmış bir olacaqsan, ya da şübhə içərisində qovrulan olacaqsan ki, zaten bu da elə dindən çıxmaqdır. Etiqadda şübhə nədir? Küfürdür. Bunu yenə dediyim kimi çox görürsünüz. Məsələn, sapıq dəvətçilər şirk edənin müsəlman olmasına dəlil gətirmək üçün nə deyirlər? Ayə gətirirlər. Özlərindən demirlər ki, şirk edən, Allahdan qeyrisinə ibadət edən müsəlmandır, cahildir. Ayə gətirirlər. وَمَا كُنَّ نُعَذِّبِينَ حَتَّى نَبْعَثَ رَسُولًا Biz heç bir rəsul göndərməyincə heç bir qövmə əzab etmərik. Ayəni gətirirlər, görürsən, rəsul gəlməyincə Allah Azə və Cəllə əzab vermir, çünki cahildirlər. Cahillərsə cəhalət üzürlüdür. Allah cəhaləti üzür görür. Ayə səhi, ayənin səhi zəif olmur ki. Ayə ayədir, bitdi, qətidir. Sənin gətirdiyin bu ayə buna dəlalət edirmi yoxsa yox? Sələfdən indiyə kimi bir nəfər varmı ki, bu ayəni dəlil gətirib desin ki, Allahdan qeyrisinə ibadət edən bu ayə görə müsəlmandır. Allah hələ yanaşı qəbirlərə ibadət edən cahildirsə müsəlmandır, bu ayə buna dəlildir. Sələfdən bir nəfər var, sahabədən, tabiindən, ətba tabiindən və yaxud ondan sonra gələn mütəxir alimlərdən yox. Yəni 100 il fikirlərsə belə tapa bilməz bir dəlil. Bu onun ya cahilliyindən, ya da olan dinə xəyanətindən saptırmasıdır. İnsan da allanır, deyir adam dəlil gətirir də. Adam ayə gətirir, deyir cəhalət üzürlüdür. Siz də deyirsiniz cəhalət üzürlü deyil. Və yaxud Muazın səcdəsini dəlil gətirirlər. Muaz Allah Rəsulü sallallahu aleyhi ve sellem'e səcdə elədi. Dilə gördünüz, Muaz səcdə elədi. Allah Rəsulü sallallahu aleyhi ve sellem o təkfir eləmədi. Yəni bunu, həmin hədisi dəlil gətirərək sələfdən bir nəfər varmı ki, desin ki, bu hədis dəlildir ki, Allahdan qeyrisinə ibadət edən müsəlmandır. İslama nisbət olunub, Allahdan qeyrisinə ibadət edən cahilliyinə görə müsəlmandır. Bir nəfər var, yox. Gətirdiyi dəlil səhih, amma sarih deyil. Ona görə İmam Bərbəhər Rahimahullah buyurur ki, tələsmə. Onun gətirdiyi dediyi kəlama tələsmə. Allanma. Tez dalma onun içinə ki, adam dəlil gətirdi də. Dalma. Bax, onun gətirdiyi dəlili sələfdən, sahabədən və yaxud alimlərdən hər hansı biri gətiribmi? Bunu araşdır. Yəni ona görə ey müsəlman sənə düşən eşitdiyin hər şeyi atılmamaqdır, tələsməməkdir. Sənə düşən araşdırmaqdır.
Bir kesten bir fikir eşittiğin zaman soruşmaktır. Bu fikrin kitap ve sünnetten delili nedir? Sonra senin bu fikrinin delilini filan ayet veyahut filan hadis olduğunu kim deyip? Selef'ten kim deyip ki senin bu iddianın delili budur? Bunu araştıracaksın. Yani sen zamanın kestlerinin fesahetli danışığını, gürültülü hutbelerini allanma. Elim çok danışmak değil. Gürültülü çıxış etmək, insanları cuşa gətirmək deyil. Ola bilər bir kəsin danışığı çoxdur, amma elmi azdır. Yəni, sən də zənn edirsən ki, o fəqihdir, alimdir və bununla allanırsan. Yəni, ibrət çox danışmaqı da deyil. Bugünkü müsəlmanların ən çox allandığı şeylərdən biri. Ola bilər bir adamın heç bir dərsi yoxdur. Heç vaxt heç bir dərs danışmayıb. Amma elmi yüzlərlə dərsi olandan daha çoxdur. Bu Allahın təqdiridir. Allah istədiyinə verir, istədiyindən alır. Ona görə belə bir şeylərə allanmaq olmaz. Ola bilər bir adam çox danışar, amma onun danışığı insanlara heç bir fayda verməz. Ola bilər bir adam az danışar, amma onun az danışığı ilə böyük bir qrup insanlar faydalanır. Ola bilər bir insan hər şeydən danışar. Harada bir ciddi, ağır, alimlərin çətinlik çəkdiyi məsələlər varsa, tez bu barədə bir dərs buraxır. Yeni bir ixtilaf çıxan kimi ortaya tez görsən ki, elə üstündən bir gün keçmir, təzə bir dərs çıxdı. Baxırsan ki, danışdığı şey xeyirdən çox fəsad yaradır. Çünki əhli deyil. Danışdığı şey xeyirdən çox fəsad yaradır. Tez bu barədə fikrini bildirək. Yəni, mənim, belə məsələlərdə mənim, sənin fikrinin ümumiyyət üçün bir əhəmiyyəti yoxdur. Bir fitnə çıxıbsa ortaya, bir fitnəli məsələ çıxıbsa ortaya, alimlərin təvəqquf etdiyi bir məsələ çıxıbsa ortaya, mənim kimilərinin görüşü, mənim kimilərinin fikrinin bu ümumiyyətə heç bir faydası yoxdur, lazım deyil. Ona görə tələsməmək lazımdır. İmam Rahimahullah bu sözü öz zamanında demişdi. Halbuki onun zamanı İmam Əhməd Rahimahullahın zamanı idi. İmam Əhmədin tələbələrinin tələbəsi idi İmam Bərbəhəri. Çox az zaman alimlərin bol olduğu, elmin üfüqlərə qədər yayıldığı, alimlərin danışıb cahillərin sustuğu bir dövr idi. Bu həmin sözü öz zamanında demişdi. Görün də bizim zamanımızda necə? Bizim zamanımızda nə qədər diqqətli olmalıyıq, nə qədər araşdırmalıyıq? Alimlərin yox olduğu, meydanların cahillərə qaldığı, yəni mənim kimi məndən beş betər avamların fətvalar yağdırdığı göydən, düşünmədən, cəsarət tapıb, içtihad edən, hökmlər verən, məhkəmələr quran, şəri məhkəmə quran deyə insanlar arasında insanlar toplayıb ağlına nə gəldi fətvalar verən, iki nəfər arasında hökm verən bir zamanda və buna cəsarət edən, bunun üçün Allah qorxusu olmayan insanların içərisində yaşayırıq. Və hər gündə bir fətva eşitməsə, bu bir məsəl var, gündə bir söz eşitməyən qolağı kör olar. Hər gündə bir fitnə eşitməmiş sabahlamırıq. Hər gündə belə bir şey eşidirik. Eşitmirsən, təzə bir söhbət çıxıb. Təzə bir fitnə çıxıb. Bunu hər gün eşidirik. Yəni, dəlinin biri quyuya bir daş atır, yüz ağıllı çıxarda bilmir. Biri bir fətva buraxır, biri bir fətva deyir, təzə bir fitnə çıxır ortaya. Və avam müsəlman da nə edir? Tez araşdırmadan, tez dayanmadan, bir təvəqquf etmədən dalır bunun içinə. Girir fitnənin içinə, girir bəlanın içinə, sonra oradan çıxa bilmir. İlişir qalır, çıxa bilmir. Yəni, gündə bir xəbər çıxır. Biri çıxır, deyir, Darül Küfürdə tanımadığı kəsin arxasında namaz qılan kafirdir, onu təkfir etməyən də kafirdir. Bu nedir? İctihad məsələsi nedir? Din nəsli. Biridir namazı tərk edən, təkfir etməyən kafirdir, onu təkfir etməyən də kafirdir. Bunun üzərində silsilə qurur. Hərə bir şey danışır. Biridir savunma, müdafiə, küfürdür, dinin nəslidir, onu təkfir etməyən də kafirdir, onu təkfir etməyən də kafirdir. Yəni nədir? Əhli olmayan kəslərin, yəni məndən beş betər avamların içərisində dalıb, sonra içərisindən çıxa bilmədiyi, əslində, əksində daha çox fitnə fəsad törətdiyi, ümməti darmadağın etdiyi mövzular. Və
Bu bizim zamanımıza en uygun mövzudur ki İmam Rahimahullah buyuruyor ki telesme. Yani senin bir kəsi küfrüne şüphe ettiğin, küfrü yəqin olmayan bir kəsi 2 gün, 3 gün təkfir etməməklə kafir olmazsan. Yani sənə kimsə dirədəndə ki, yox, mütləq bunu təkfir etməlisən, bunun küfrü açıqdır, tez elə bunu təkfir elə. Yani 3 gün tavaqqıf eləsən, 2 gün səbir eləsən, araşdırırsan, bundan narahat olma, kafir olmazsan. Yani biz ne eləyirik? Müslümanlar ne eləyir? Eşidən kimi, ha, getdik, axıra qədər. Gedirlər, axırına çıxırlar, sonra da özləri də həlak olurlar. Geri də qayıda bilmirlər. Yəni, müsəlmanla düşən yenə dediyim kimi, belə şeylərdə tələsməmələri, səbirli olmalardır. Hətta eşitdiyim şeylərdir. Yəni, vallahi qulağımla eşitdiyim şeylərdir. Elə adamlar görmüşəm ki, deyirəm ki, məsələn, filan kəsi nəyə görə təkfir edirsən? Qəti bir dəlilin var, qəti bir yəqin bir dəlilin var. Deyir, belə qəti bir dəlilim yoxdur, yəqin dəlilim yoxdur. Sadəcə qorxuram ki, mən onu təkfir etməsəm, qorxuram ki, əgər o kafir olsa, mən müsəlman desəm, ona özüm kafir olaram. Amma o müsəlman olsa, mən onu təkfir etsəm, kafir desəm, mən xavaric olacam. Xavaric də kafir deyil. Adamın məntiqinə bax, adamın ağlına bax. Bu hansı ağlın sahibidir? Özünün etdiyi ictihadı bax. Vallahi yəni eşitdiyim şey deyirəm. Adam nədən qorxur? Yəni 2 gün ara versə bunu təkfir etməyim, bunda bir dayanım, araşdırım, qorxur ki, birdən özüm kafir olum. Yəni belə din olar, belə din yoxdur axı. Ona görə nə edəcəyik? Belə bir şeylərdə təvəqquf edəcəyik, tələsməyəcəyik. Kim nə haqda danışırsa, sənə düşən tələsmədən araşdırmaqdır. Kim deyib bunu? Bu dediklərin sələfdən dəlili nədir? Mənə əqlinlə, məntiqinlə, öz ictihadınla dəlil gətirmə. Yəni, qəti nasla dəlil gətir. Yəni, yoxsa buna, onun dediyi buna dəlalət edir. O, filan vaxtı filan hərəkət elədi, filan hərəkəti buna dəlalət edir. O, filan vaxtı belə elədi. Bundan belə məntiq çıxır. Belə bir din yoxdur. Tələsməmək lazımdır. Bir kəs bir ayəni şərh edəndə soruş, bu hədisi, bu ayəni kim sənin kimi şərh edib? İmam İbn-i Teymiyyə rahiməhullah buyurur ki, kim sələfə yad, sələfin etmədiyi, sahabənin etmədiyi, bir ayəni sahabənin sələfin etmədiyi kimi təfsir edərsə azmışdır. Etdiyi təfsir batildir, yolunu azmışdır. Bir kəs bir ayəni təfsir edirsə ondan soruşacaqsan, bu ayəni sənin kimi kim təfsir edib? Kim sənin kimi açıqlama verib? Yəni, bu din qiyamət gününə qədər baqidir. Qiyamət gününə qədər din qalacaq. Zamanın dəyişməsi ilə din dəyişməyəcək. Dəyişən insanların ictihadı və fikirləridir, insanların rəyləridir. Dilin təməlləri daim dəyişməz olaraq qalır. Sən bu təməlləri, dinin təməlləri insanların rəyi ilə, insanların ictihadı ilə dəyişsən, özün həlak olacaqsan. Yəni, din həlak olmayacaq. Ona görə sələfi tərk edərək zamanımıza navdanlarının sözlərini dində əsas etsək, nə olacaq? Bu, oda girməyin qapısıdır. Oda girmək olacaq. Yəni, xilas yalnız sahabəyə tabi olmaqdır. Xilas yalnız sələfinizi ilə getməkdir. Allah Əzə və Cəllə buyurur ki, وَمَنْ يُتِعُ اللَّهَ وَرَسُولَ فَاُولَٰئِكَ مَعَ الَّذِينَ أَنْعَمَ اللَّهُ عَلَيْهِمْ مِنَ النَّبِيِّينَ وَالصِّدِّيقِينَ وَالشُّهَدَاءِ وَالصَّالِحِينَ وَحَسُنَ اُولَٰئِكَ رَف۪يقًا Allah'a ve Peygamber'e itaat ederse, kim Allah'a ve Peygamber'e itaat ederse, onlar Allah'ın özlerine nimet verdiği peygamberlerle, siddiklerle, şehidlerle, yaxşılarla birliktedirler. Yani bunlar ne güzel dostlardır. Sonra İmam Bərbəhər Rahimahullah buyurur ki, وَعْلَمْ اَنَّ الْخُرُوجَ عَنِ الطَّرِيقِ Ala vəchəyin. Bil ki, doğru yoldan çıxmaq 2 yöndə olur. İnsan doğru yoldan 2 yönlə çıxır. Amma ahaduhuma faraculun qad zalla an tariq wa huwa la yuridu illa khayr. Fala yuqtada bi zalalihi fa innahu halikum. Wa rajulun anidal haqq wa khalafa man kana qablahu min al mutayaqqin. فَهُوَ دَالٌّ مُدِلٌّ شَيْطَانٌ مَرِيدٌ فِي هَذِهِ الْأُمَّةِ
حقيق على من عرفه أن يحذر الناس منه ويبين للناس قصته لئلا يقع في بدعة أحد فيهلك. Vurur ki, bil ki, haq yoldan kənara çıxmaq, haq yoldan azmaq iki cür olur. Birincisinə gəldikdə, bir nəfər yalnız xeyir məqsəd güddüyü halda xata edərək yoldan ayrılır. Bu halda onun xatasını izləmək olmaz, çünki o həlak olmuşdur. Niyyəti xeyirdir, pis bir şey niyyət etmir. Amma yenə xata ilə doğru yoldan ayrılır. Belə bir adamı izləmək olmaz. Digər bir nəfər isə haqqa qarşı inad edir. Özündən əvvəlki təqva əhlinə müxalif olur. Belə biri yolunu azmış və insanları azdıran biridir. Bu ümmətdəki üsyankar bir şeytandır. Onu tanıyanların insanları ondan çəkindirməsinə və onun halını bəyan etməsinə layiqdir. Onu tanıyanlar onun inadını, inad ilə insanları azdırdığını bilənlər İnsanlara onu bəyan etmək nədir? Layiqdir, vacibdir. Nə üçün? Onun bidətinə düşərək heç kəs həlak olmasın deyə. İmam Rahimahullah doğru yolun nə olduğunu, insanın necə doğru yolda sabit qala biləcəyini bəyan edir. Sonra buyurur ki, bu iki növ insan bu yoldan sapır. Birinci o kəsdir ki, bunu bilərəkdən etmir, qəsdən etmir, cahilliyinə görə sapır. O, getdiyi yolun doğru olduğunu zənn edir, halbuki doğru yol deyil. Onun niyyəti sağlamdır, məqsədi gözəldir, ancaq getdiyi yolda xətaya düşmüşdür. Kim onun xətasını bildiyi halda onunla bərabər olarsa, onun ardınca gedərsə, o artıq həlak olmuşdur. O artıq həlak olmuşdur. Yəni, onun niyyətinin doğru olması, məqsədinin gözəl olması səni xilas etməyəcək. Onu təqlid edərsən, xatasında onu təqlid edərsən, sən də həlak olmuşsan. Yəni, bu həlak olmağın qapısıdır. Bu zamanımızda, ələ xüsusda, dinin əsli məsələlərində, əqidə məsələlərdə ən çox rast gəlinən şeydir. Bu şəriətdə əsla caiz deyildir. Allah Əzə və Cəllə buyurur ki, وَإِنَّ هَذَا سِرَاتٍ مُسْتَقِيمًا فَاتَّبِعُوهُ وَلَا تَتَّبِعُوا السُّبُولَ فَتَفَرَّقَ بِكُمْ عَنْ سَبِيلِهِ Bu mənim doğru yolumdur, ona tabi olun. Və sizi o yoldan azdıran yollara əsla uymayın. Yəni, bizi doğru yoldan azdıran kim olur olsun, onu tərk etmək vacibdir. Hətta niyyəti yaxşı olsa belə. Kim olur olsun, bildiriksə artıq o doğru yoldan azıb, onu tərk etmək nədir? Vacibdir. İkinci o kəsdir ki, haqqı bildiyi halda qəsdən doğru yoldan saptırır. Onun qəsdi insanları sapdırmaqdır. Yəni, bu kəs şeytandır. Çünki şeytan Rəbbinə vəd etdi. Nə dedi? لَاقْعُدَنَّ لَهُمْ سِرَاتَ الْمُسْتَقِيمَةِ Və onları doğru yoldan azdıracağım. İnsanları doğru yoldan azdıracağım. Allah Rəsul sallallahu aleyhi ve sellem bir xət çəkdi. Və sonra onun ətrafına xətlər çəkdi. Digər xətlər çəkdi. İbn-i Məsud radiyallahu anh rəvayət edir. İmam Buxarinin hədisində. Və buyurur ki, bu Allahın yoldur. Doğru yol Allaha yoldur, düz xət. Yanındakı xətlər isə nədir? Şeytanların yollarıdır. Hər xəttin, hər yolun başında şeytanlar durur və cəhənnəmə çağırır. Yəni, fərqi yoxdur. Bu şeytan istər cinlərdən olsun, istər şeytanlardan olsun. Fərqi yoxdur. İstər insanlardan olsun. Eynidir. Və İmam Rahimahullah buyurur ki, belə kəs haqqında susmaq caiz deyil. Əksinə, onun bidətini, zəlalətini insanlara bəyan etmək lazımdır ki, ondan uzaqlaşsınlar, onun toruna düşməsinlər. Ona əhli olan kəs rəddiyə verməlidir. Onun bidətlərini, zəlalətini kitab və sünnətlə çürütməlidir. Onun zəlalətlərinə susmaq, əksinə, ümmətin aldanmasına, sapmasına səbəb olmaqdır. Bu, haqqı gizləməkdir. Bir kəs haqqı bilirsə və bildiyi halda zəlalət əhlinə cavab vermirsə, susursa, Allah Azze ve Celle ayədə zikr etdiyi həmin kəsdə Allah Azze ve Celle buyurur ki اِنَّ الَّذِينَ يَكْتُمُونَ مَا أَنْزَلْنَ مِنَ الْبَيِّنَاتِ وَالْحُدَى مِنْ بَعْدِ مَا تَبَيَّنَهُ لِلنَّاسِ فِي الْكِتَابِ اُولَٰئِكَ يَلْعَنُهُمُ اللّٰهُ وَيَلْعَنُهُمُ اللَّاعِنِينَ Nazil etdiyimiz apaçıq dəlilləri və hidayətin özü olan ayətləri insanlar için biz kitabda açıqladıq.
Açıkladıktan sonra gizleyenler var. O gizleyenlere Allah ve lanet edebilenler lanet eder. Kim bir küfr ehlinin, bidat ehlinin bidatini bilir, bildiği halde onun bidatini insanlardan gizliyirse ve həmin kəs insanlara buna dəvət edirsə, öz bidatini, öz küfrünə dəvət edirsə, sən o haqda susursansa, onu insanlara bəyan etmirsənsə, bu ayə həmin kəsə aiddir. Haqqı gizləyib, gizləyən kəslərə ki, hansı ki, Allah Azze ve Celle onu lənət deyib. Ona görə bəzən insanlar deyir ki, siz elə ancaq danışırsınız bu sapıq cəhmi dəvətçilərindən, ancaq danışırsınız bu cərcisilərdən, başqa işiniz gücünüz yoxdur. Yəni onlar danışdığı müddətcə danışmalıyıq. Çünki bu vacibdir. Onlar nə qədər danışacaqsa o qədər də danışmaq vacibdir. Onların bu bidətlərini, onların küfürlərini bəyan etmək vacibdir. Sonra İmam Bərbəhər rahimahullah buyurur ki, وَعْلَمْ رَحِمَكَ اللّٰهُ اَنَّهُ لَا يَتِمُّ الْاِسْلَامُ عَبْدٍ حَتَّى يَكُونَ مُتَّبِعًا مُصَدِّقًا مُسَلِّمًا فَمَنْ زَعَمَ اَنَّهُ قَدْ بَقِيَ شَيْءٌ مِّنْ اَمْرِ الْاِسْلَامِ لَمْ يَكْفِيهُ اَصْحَابُ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهُ وَسَلَّمْ فَقَدْ كَذَّبَهُمْ وَكَفَ بِهَذَا فُرْقَةً وَتَعْنَ عَلَيْهِمْ فَهُوَ مُبْتَدِعٌ ضَلٌّ مُضِلٌّ مُحْدِثٌ فِي الْاِسْلَامِ مَا لَيْسَ مِنْهُ Buyur ki, bil ki Allah sənə rəhm etsin. Qul tabi olmadıqca, təsdiq etmədikcə və təslim olmadıqca onun İslamı səhih olmaz. Tabi olmadıqca, təsdiq etmədikcə və tam təslim olmadıqca İslamı səhih olmaz. Kim İslamın məsələləri içərisində Peyğəmbərin sallallahu əleyhi və səlləmin sahabələrinin bizə çatdırmadığı bir məsələnin qaldığını iddia edərsə, o yalanlamış, onları yalanlamış olur və onun bu sözü onlara qarşı bir tənədir. Kim desə ki, dində sahabənin bizə çatdırmadığı bir şey var, o sahabəni yalanlamış, ona tənə etmişdir. Belə bir kəs bidətçidir, yolunu azmışdır, yalancıdır və başqalarını da azdıran biridir. İslamda olmayan bir şeyi uydurmuş biridir. İbn-i Məsud radiyallahu anhu buyurur ki, Allah Azze ve Celle qullarının qəlbinə baxdı. Onların arasında ən xeyirli qəlb Allah Resulü sallallahu aleyhi ve sellemin qəlbi olduğunu gördü. Onu özü üçün seçdi və Peyğəmbər olaraq göndərdi. Allah Resulü sallallahu aleyhi ve sellemin qəlbindən sonra qulların qəlblərinə baxdı. Qulları arasında sahabənin qəlblərini ən xeyirli qəlb olaraq gördü. Sahabələrin qəlbini ən xeyirli qəlb olaraq gördü. Və dini üçün savaşan kimsələr olaraq onları, sahabələri Allah Resulü sallallahu aleyhi ve sellemin vəzirləri qıldı. Dostları etdi. Müsəlmanların gözəl gördükləri Allah yanında da gözəldir. İbn-i Məsud deyir ki, müsəlmanların gözəl gördüyü Allah yanında da gözəldir. Müsəlmanlar deyəndə qəsd etdiyi kimdir? Sahabələr. Onların pis gördükləri Allah katında da pisdir. Bu hədisi İmam Əhməd, Həkim rəvayət etmişdir. Yəni, sahabələrin, müctəhidləri öz aralarında bir çox məsələləri de ixtilaf ediblər. Cahil birinə onlardan hər hansı birinə bu içtihadlarına tabi olmaq nədir? Caizdir. Nə üçün? Dini salamat qalsın deyə. Hər hansı bir sahabənin görüşünə tabi olmaq caizdir. Yəni sahabələrin ixtilafları isə məzhəblərin ixtilaflarında özünü göstərir. Hansı ki 4 məzhəb bir məsələdə ixtilaf ediblər. Bəzi adamlar bunu qınayır ki, necə oldu ki, məzhəblər ixtilaf edir. Məzhəbə tabi olmaq olmaz, məzhəbə tabi olmaq nə bilim falandır, sahabə, kitab və sünnət. Yəni məzhəbin ixtilafı sahabənin ixtilafından ortaya çıxır. Sahabə ixtilaf etdiyi üçün məzhəblər ixtilaf edir. Hər hansı bir sahabənin görüşünü götürdüyü üçün nə olub? İxtilaf yaranıb. Ona görə bizim kimi avamlara o məzhəblərdən birini götürüb tabi olmaq dinin salamat qalması üçün bir çıxış yoldur. Caizdir. Çünki fikri məsələdə nədir? İxtilaf caizdir, keçərlidir. Sahabə içtihad edib, içtihad əhli içtihad edib, ixtilaf edib. Fik nədir? Fik özü zaten zəndir. Elm və zəndir. Fikrin tərifi nədir? Mə'rifətül əhkəmi şəriyyətül əməliyyəti bi ədillətihə təfsiliyyəti. Şəri əməli hökmləri
Təfsili dəlillərlə bilmək. Şəri əməli hökmləri. Əməli hökmlər nədir? Bizim gündəlik etdiyimiz əməllər. Namaz, oruc, həcc, dəst namaz, təharət, alış, veriş, nikah və s. Bunu təfsili dəlillərlə bilmək. Fik budur. Mə'rifətun bil mə'rifə nədir? Bilmək. İki şeylə ortaya çıxır. Ya elmlə, ya zənlə. Mə'rifə iki şeylə ortaya çıxır. Ya elmlə, ya zənlə. Yəni bizim fikdə etdiyimiz əməllərin, bildiyimiz əməllərin böyük bir qismi zəndir, elm deyil. Zəndir. Qəti olaraq elmə söykənən bir şey deyil, zəndir. Aynı mı? Ona görə ixtilafın olması caizdir. İxtilafın olması normaldır. Və sənin də həmin müctəhidlərdən, həmin imamlardan birinə tabi olman çox normaldır. Ona görə, məsələn, Allah Əzzə və Cəlləyə arif deyilməz, alim deyilər. Niyə görə? Allahın elmində zən yoxdur. Allahın bildiyi hər şey yəqindir. Allah zənlə bir şey bilməz. Amma qula nə deyilir? Arif. Fikrin tərifində də mə'rifə, ərəfə, bilmək. Bilməkdir. Bilmək iki növ şeylə olur. Zən və elmlə. Ona görə belə şeylərdə insanların bir-birini qınaması, bir-birini tən etməsi doğru bir şey deyil. Dörd məzhəbdən hansı birinə tabi olursansa, digərini tən etmək doğru bir şey deyil. Heç vaxt yadımdan çıxmaz, bəlkə bir 10 il olar, nə vaxtın söhbətidir. O vaxt Ləzgi məscidində namaz qılanda, namaz qıldım, qutardım, bir nəfər gəldi, yanımda namaz qıldı. Başladı Fatihə surəsini oxuyanda Bismillahirrahmanirrahim ucadan deməyə. Mən də belə bir şey görürüm, avam insan, gözlədim, namazı bitirib qutarana sonra yaxınlaşdım buna ki, öz iddiamı ilə sürmək ki, qardaş, sən bu etdiyin doğru deyil, sən bidət eləyirsən. Niyə? Sən namazda başlayanda Bismillahirrahmanirrahimi ucadan dedin. Yəni, bildiyimiz budur. Daha biz bilə bilmişik ki, Həmbəli məzhəbində nədir? Sakit deyirsən, sonra Əlhəmdülilləhdə ucadan başlayırsan. Adam başladı hədislər sənədinlə. Bir neçə dənə hədis, Şafi məzhəbində bir neçə alimlərin görüşü, sahabələrin rəvayətləri, sahabələrin əməlləri, onlar belə deyib deyə. Yəni, mədəni surətdə mənə rəzil rüsva elədi. Deyir ki, bunların hansı bidətçidir? Sahabələr yoxsa Şafi məzhəbinin alimləri? Yəni, ondan sonra anladım ki, cahil adamın nəsə iddia etməsi böyük bir biacıbırçılıqdır. Avam insanın mənim bildiyimdən başqa doğru yoxdur deyə iddia etməsi biacıbırçılıqdır. Yəni, söz verdim ki, bir kəsə bir şey görürəmsə, mənə yad olan. Onun etdiyinin dəlilini araşdırmadan heç vaxt kiməsə iddia irəli sürməyim ki, sən bunu səhv edirsən və yaxud düz edirsən. Ya bu dərs oldu. Davam eləyək mi, yoxsa bəs? İnşallah kifayət edər. Sübhanəkallahumma bihamdik. Əşhədu an la ilahə illə ənt. Əstəğfiruka və atubu iləyik.